Bizim Qarabağla bağlı çoxlu suallarımız var öz içimizdə. Azad olunan torpaqlarımızla bağlı çox arzularımız var, bəzilərinin istəkləri var, bəziləri təklif edir ki, bunu açıq səmada muzey kimi saxlayıb erməni vandalizmini göstərək. Bəziləri müxtəlif fikirlər söyləyir, amma ölkə başçısının çox gözəl bir sözü oldu. Dünən həm bu işğaldan azad olmuş ərazilərin idarə olması ilə bağlı fərman verildi, həm də bir tweetdə oldu və o tweetdə dedi ki, Qarabağ Azərbaycanın ən gözəl cənnət məkanlarından biridir və biz bu cənnətdən istifadə edəcəyik, Qarabağı yenidən quracaq və fərqli bir mənzərə yaradacaq. Bu çünki Azərbaycan bayaq deyildiyi kimi bilir nəyi nə vaxt eləyəcək, ölkə başçısı bilir nəyi nə vaxt eləyəcək və çox güman ki, çox qısa müddətdə biz həm də turizm sahəsində həmişə nigaranlığımız var ki, niyə geri qalırıq? Qarabağ imkan verəcək ki, biz turizm sahəsində də önə çıxaq və artıq başqa perspektivlər haqqında da düşünək. Qələbə çox şirin şeydir və həm də dərmandır. Bizim üçün də, bütün xalqlar üçün də qələbə böyük dərmandır. Biz artıq o qələbəni, o dərmanı içmişik. Və geriyə yol yoxdur. Çox tezliklə Azərbaycan əskəri tarixi ədaləti bərpa eləyəcək və Azərbaycan ərazi bütövlüyü təmin olunacaq.